get out of it. Nəsim rayonu Asif Məhərrəmov küçəsi 44 ünvanının sakinləri adını bilmədikləri tikinti şirkətindən şikayətçidirlər. Sakinləri deyilir ki, tikinti şirkəti tərəfindən tikilməkdə olan bina onların mənzillərinə təhlükə yaradır. Dəfələrlə dövlət qurumları müraciət etsələr dərdlərinə əlac tapmadıqlarını bildirirlər. Sakinlər ölkə başçısından kömək istəyirlər. Mən 2005-ci ildə bu binanın sakiniyəm. Bütün bu ərazidə bu iki məktəb var, sonra bağça var, bu birisi üçüncü mikrorayondan, birinci mikrorayondan hamı bura yığılır plaşatqıya idman eləməyə. Gecənin bir aləmində xəbər tutduq ki, bu plaşatqada olan bütün meydançaları, idmana aid olan bütün dəzgahları söçdülər, atdılar o üzə. Burada iki dənə ağac var idi. Siz bir dənə mənim sualıma cavab verin, görüm. Ulu öndərimiz Heydər Əliyev deyib ki, bir dənə ağacı kəsən mənim qolumu kəsir. Bəs bu nə dərəcədə düzgündür ki, bu hansı qanundan danışırıq, hansı qayda qanundan danışırıq ki, gecənin bir aləmi, yaşıllığı məhv eləyirlər, bilmirəm Ağcabədidən gələndir, bilmirəm icra hakimiyyətinin adamıdır, hansı, hardan gəlib, bilinməz bir qaydasız, qanunsuz bu şəhərdə bizim burnumuzun dibində ev tikir. Şikayətçilər get tikintini sahibinə, yiyəsinə, kimdir? Mən heç tikinti yerində sizsiz ona görə. Deyirlər ki, sizsiz. Çağır gəlsin. Kimdir? Sahibi gəlsin. Gedin sahibi, orada otağı var, yeri var. Siz gəlib burada pulqanda qılıyorsunuz mən. Gəlib buransındırırsınız. Mən ustayam sən. Gəlib mənim işimini yaşasın. Hə, siz ustasınız burada. Bəli. Bəs ustaların burada niyə geyimləri, məsələn, təhlükəsizlik tədbirləri görülmür burada tikinti ərazisində? Niyə görmür ki, cəmat bu hala salanda gəlib, pulqanlıq eləndə? Var da Burada adam var başqa. Artıq qonşuların bütün əsəbləri faktik olaraq yerində deyirlər, əsəb müalicəsinə gediblər. Demək olar ki, ərazi eyni zamanda nəzərə alaq ki, özünüz də mənəşdə bilərsiniz ki, iki bina arasındakı ara məsafəsi gözlənilməyib. Biz dəfələrlə maraqlandıq ki, axı indi cənab prezident tərəfindən təsdiq olunmuş sərəncam fərmanlarda ara məsafələrinə münasibətdə torpaq sahələrinin genişliyi nəzərdə tutulub, təsbit olunub. Amma ara məsafələri Şəhərsalma və Tikinti Məcəlləsinin 69-cu maddəsində təsbit olunub. Ara məsafəsində hündürlüklə mənəşdirilir. Bizim yaşadığımız binanın hündürlüyü 11 mərtəbəli binadır. Tikiləcək tutalım ki, bina məsələn 15 mərtəbəli binadır. Fərz elə ki, 15 mərtəbəli bina bir 50-52 metr hündürlükdə olur. 50-52 metrlik hündürlükdə olan iki bina arasındakı ara məsafəsi ən azı 30-32 metr həcmində olmalıdır. Bu, indi özünüz görürsünüz, bu ərazidə 30-32 metr varmı? Mən buradan, yəni son ümidi yerimiz olan cənab prezident İlham Əliyevə müraciət edirəm, vitse prezident Mehriban xanıma müraciət edirəm. Xahiş edirəm, səsimizə səs verin, bizim harayımıza səs verin. Heç kim bizə qulaq asmır, heç bir dövlət qurumları bizim səsimizə səs vermir. Çox narahatıq, uşaqlarımız, özümüz işləyirik, uşaqlarımız məktəbə gedir, bağçaya gedən, körpə uşaqlar, qocalar, xəstələr, yəni çox pis vəziyyətdəyik biz. Gəliblər düz məktəb ərazisində, stadionda qanunsuz şəkildə ev tikilir. Qanunsuzdur, çünki bizə heç bir sənəd göstərmirlər, lazımı bir şəxs qarşımıza çıxmır, özün təqdim eləmir, qorxur, qaçır. Əgər o düzgün şəkildə burada ev tiksəydi, öz sənədlərini bizə göstərərdi ki, mən düzgün şəkildə edirəm bunu. Xahiş edirəm, səsimizə səs verin. Son ümid yerimiz cənab prezidentdir, vitse prezidentdir. Başqa, yəni bizim ümid yerimiz yoxdur. Süpürürdülər, buranı təmizləyirdilər səhər-səhər. Bağlıdır mı? Bura nədir? Burada otururlar da, yəni bunların mərkəzləri buradır, padvaldır. Girirlər, biz sözümüzü deyirik, qaçırlar, girirlər bura. Özlərini təqdim eləmirlər. Mən bir şey də qeyd edeyim ki, 54 nömrəli məktəb, 211, bir də humanitar liseyin uşaqları hamısı burada idman dərsi keçirlər, bu stadiondan istifadə edirlər. Hərbi dərs keçirlər, müharibə şəraitində yaşayan dövləti. Uşaqlarımız hərbi dərsi harda keçsinlər? Valla burada gəlirlər, şaqat edirlər, yəni onlara hərbi dərsə aid olan öyrədirlər. Və uşaqlarımız hara keçsin? 3 dənə məktəb baxır bu stadiona. İndi uşaqlarımızın ərazilərinin çoxusu məktəbə gediş gəlişləri də burdandır, qeyd edeyim. Bax, balaca yer qoyublar. Sabah lap burada tikinti olsa belə, birinin başına bir iş gəlsə, kim cavabdeh olacaq? Gərək burada ölüm hadisəsi baş versin. Kanal 13 olaraq qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq.